Xəbər verdiyimiz kimi, xalq artisti Əli Baba Məmmədov ötən gün vəfat edib. Xanəndə bugün 1-ci Fəxri Xiyabanda dəfn olunur. Onu son mənzilə yola salmağa gələnlər arasında sənət aləminin tanınmış simaları yer alıblar. Dəfn mərasimində Mədəniyyət Naziri Anar Kərimov da iştirak edib. Qeyd edək ki, Əli Baba Məmmədov ötən axşam 92 yaşında dünyasını dəyişib.